yaradan telefon dəstəsini Ərqə yaradanda dedi ki, şəhid atasını tanımıram, bıraxmayın. O söz mənə pis təsir elədi. Birinci Qarabağ müharibəsinin veteranı, oğlu vətən müharibəsində şəhid olmuş Atayev Babir, Kəlbəcər rayonunu ziyarət üçün müraciət etdiyi dövlət qurumundan rədd cavabı aldığını bildirib. Şəhid atasına pis təsir edən bu məsələ ilə bağlı o, ölkə rəhbərliyinə müraciət edib. Mən Atayev Babir, Kəlbəcər rayonu sakini, Birinci Qarabağ müharibəsinin veteranı, bütün müddət polis orqanlarında xidmət edib. Bu müraciət eləməkdə məqsədim oldu ki, 27 sentyabr Qarabağımızın azadlığı uğrunda müharibədə, 2. Qarabağ müharibəsində oğlum leytenant Nicat Tatayev şəhid olmuşdu. Bu günləri mən televizorda, mətbuatda, Instagramlarda, Kəlbəcərə hər bir adam izlədə bu xüsusatlarını ziyaret verməyə gedir. Yəni mən bununla əlaqədar Kəlbəcər rayon polis şöbəsində Hafizə Əkbərova telefon vasitəsilə müraciət elədim ki, mən də öz ədəbəli torpaqlarımı ziyarət eləməyə getmək istəyirəm. O mənə bildirdi ki, müavinim Yılmaz Quliyevlə əlaqə saxla. Mən Yılmaz Quliyevlə əlaqə saxladım. O mənə bildirdi ki, gələrsən baxarıq keçirərim. Mən 19 iyul 2021-ci ildə səhər saat 9-da qədərlər Göygöran toğunalı kəndinə getdim, orada posta yaxınlaşdım, Fahriyyədi ilə əlaqə yaratdılar. Yılmar müəllimə müraciət edədim yenidən, o dedi telefon zəngi çatmır, yenidən əlaqə yaratdılar. Həmin ərəfədə 70-80 maşın dayanmışdı. Yəni, maşınlar bıraxıldı, getdi, mən polislər mənə yaxınlaşdı, istoriyada oturdu ki, səni niyə bıraxmaqlar, şəhid atası ən birinci səni bıraxmalıydılar. Orada telefon vasitəsinə gətirdilər, Fahriyyədi bir neçədən gözüm qabağında maşınları bıraxdırdı. Yəni bu günləri müraciət eləməkdə məqsədim odur ki, oradan telefon dəstəsinə Ərqə yaradanda dedi ki, şəhid atasını tanımıram, bıraxmayın. O söz mənə pis təsir elədi. Mən bu günləri dövlət prezidenti Ali Başkomandan İlham Əliyev müraciət eləmişəm, İlham Əliyev cənablarına. Bizsa prezident Mehriban xanıma müraciət eləmişəm, Daxili İşlər Naziri cənab Vilay Teyvuzova müraciət eləmişəm. Bu məsələ ilə əlaqədar araşdırılsın. Onun əməllərinə dövlət səviyyəsində siyasi qiymət verilsin. Əgər mən yalan deyirəsə, Instagramları, Facebookları, Facebookdur, hamısını açsınlar, TikTokdur, baxsınlar, Kəlbəcərdə elə bir adam yoxdur ki, dədəbana torpaqlarını bugünə kimi ziyarət eləməsin. Amma mən bıraxmadılar. Mən təhər oldu, mal, heyvan, qoyun, it, pişi, heç biri miniyə düşmədi. Mən ancaq gedəndə miniyə düşəcək. Mən miniyə düşmək üçün getmirəm. Haqverdi orada kömür postu qurub. Yəni, Haqverdinin əməlləri bu günləri dövlət tərəfinin qanunları ilə qanun qarşısında cavab verməli Haqverdi. Kəlbəcər rayon polis şöbəsi dövlət qanunları idarə olunur. Polis çoban qanunları idarə olunur. Bu barədə mən yenə deyirəm. Araşdırılsın, cavab versin dövlət qarşısında. Cavab verməli Haqverdi. Elədiyi əməlləri hərəkətlərə görə. Mənə qarşı elədiyi haqsızlığa görə.